Sağ ol, Ömer, vaktiniz hayır olsun. Yeni bir bina evimiz çıktı satışa. Mənzil yerleşir, deməli, Nərimanov rayonunda 45 nömrəli məktəbin tam yaxınlığında 94 kvadrat metrdən ibarət 2 otağın 3 otağa düzəlmə mənzildir. Demək, mənzil 16 mərtəbəli binanın 15-ci mərtəbəsində yerleşir. 2 eyvanı var. Eyvanın birini bağlayıbdılar. İndi mən sizə baxışı göstərim. Amma digəri açıqdır. Bu eyvan açıqdır. İki otağa, daha doğrusu üç otağa da normal formada düzəlibdir. Gördüyünüz kimi bunun qonaq otağıdır. Ölçülər kifayət qədər iridir. Təmir ortadır. Qiymət də təmirə görə nəzərə alınıbdır. Demək, sanitar qovşağıdır, ayrı-ayrıdır. Orada yerləşir bunun ayaq yolusu. Aksesuarların hamısı qoyulub. Yaşayış evidir. Hal-hazırda evin içində yaşayırlar. Buradan keçirik, demək, hamam otağına. Hamam otağında bütün aksesuarlar qoyulub. Və keçək, demək, yataq otaqlarından birincisinə. Baxmayaraq ki, üç otağa düzəlmə mənzildir, amma hər otağının özünün ayrıca pəncərəsi var. Daha sonra mətbəxi. Burada mətbəxi yerləşir. Və mətbəxdən də eyvana çıxışı var. Və keçək digər yataq otağına. Bu isə ikinci yataq otağıdır. Fikir verin, hər bir yataq otağının ayrı-ayrılıqda pəncərəsi var. Hər otağın ümumiyyətlə ayrı-ayrılıqda pəncərəsi var. Qiymət çox yaxşı qiymətdir. 155 min manat ilkin qiymətdir. Bina qazlı və kopçalı. Təxminən metro ilə 7 dəqiqəli məsafədə yerləşir. Mənzil haqqında ətraflı məlumat əldə etmək istəsəniz, qeyd olunan nömrələrlə əlaqə saxlaya bilərsiniz. Bundan əlavə, demək, Nərimanov rayonu ərazisində satışda həm yeni tikili, həm köhnə tikili binalarda mənzillərimiz çoxdur. Buyurub zəng edə bilərsiniz. Bugünə bu qədər. Təşəkkür edirik. Sağ olun.